Bu gün nədənsə səni istədim. Sənə toxunmaq, mənə sarılmağını istədim. Amma bilirəm ki, mümkün deyil. Ona görə də sadəcə xəyalımda istədim səni. Sənə qum olmaq istədim. Təbiəti qəbul edə biləcək qədər güc istədim. O tabloda yağışlı havada sakit bir evdə pəncərə önündən durub kimizin də yağışı seyr etməyinizi təsvir etmək istədim. Hərdan baxdığımız pəncərəni açıq qoyaraq yağan yağışın damcılarını üzümüzə vurmasını istədim. Goya üşüyürmüş kimi məni bərk-bərk qucaqlamağını istədim. Nəfəsini nəfəsimə çəkmək istədim o qədər istəyərkən niyə yanında değilsən kim girdi qarımıza ki kimin gözüdə idi sevgimizə kim bizə baxıllıq etdi kim sus həmişə dəvrəində danışacaqsan elə beləcə yanıb alışacaqsan olmayacaq məmni günlər olmayacaq mənim kimi dəli oğlan Olmayacaq səni güldürən. Olmayacaq həldən səni hirsləndirən. Olmayacaq həldən səni ağladan. Olmayacaq. Amma nadansə çox istədim bu gün səni. İndicə bir mahnıya qulaq astım. Sənə haram əllərdəymiş. Bu mahnədən sonra sənə daha nə yazacağımı belə bilmirəm sənə səbirlə məhəbbət verdim amma alacağın həmişə gözyaşı oldu həmişə söz-söhdətlər oldu niyə demirsən günah səndədir niyə boyla almırsan bunları niyə özünə öyləşdirib çəkildin kənara niyə nə qədər suallarım var sənə bir bilsən amma heç bir sual verməyəcəm sənə çünki artıq gecdi sadəcə bu gün səni xatırlamaq keçdi içimdə Sənin qucaqlamağ, mənə sarılmağını və nəfəsini nəfəsimə çəkmək keçdi. Bu da xəyalım. Bu da mən. Bu da mənim ürəyim. Bu isə sənin mənə etdiklərin. Hər şeyə görə çox sağ ol deyirəm. Və bu gün rəssam olmaq istədim. Amma nə gözlərini, nə üzünü, nə də boynu sətinə çəkmək istədim. Yalnız səni istədim. Yalnız səni istədim. Özünə mənim məxsus olmanı istədim.